Şəhərə iş günündə sanki mən özüm bir Azərbaycan vətəndaşı kimi gözlərimdə yaşardı. Baxdım o utulan, dağıdılan evlərə, hansı ki bu məscidimizə gəldim, ziyarət elədim, məscidimizi pis günə salmışdılar. Bunu reportun Ağdama Ezamoğlan əməkdaşına açıqlamasında Azərbaycan ordusunun mayoru Ramin Nəzərov deyib. Onun sözlərinə görə Müzəffər Ali Başkomandan İlham Əliyevin uğurlu siyasəti və sərkərdəlik qabiliyyəti nəticəsində ötən ilin bugünü Azərbaycan ordusu Ağdam şəhərinə daxil oldu. Bizim orduya göstərilən diqqət və qayğı nəticəsində yeni-yeni kazarmalar tikilmiş, şəxsiyyətin mənəvi-psixoloji vəziyyəti yüksək səviyyədə məişə şəraitdə yaxşılaşdırılmışdır. Və burada ön xəttdə, yəni işğaldan azad olunmuş torpaqlarda xidmət etməyimizlə qürur duyuruq. Azərbaycan ordusunun Ağdam rayonunun en sayılı hərbi hissəsində xidmət edən digər bir hərbi qulluqçusu, baş leytinant Elçin Musayev də xatırladıb ki, ötən ilin sentyabrın 27-sində vətən müharibəsi başlayıb. Bu ərazilərə neçə ildir uzaqdan baxırdıq. Çox bir qürur verici hiss idi həmin an. İlk dəfə bu Ağdamın Cümə məscidində Azərbaycan bayrağı dalğalandı. Məsciddə ilk olaraq azan oxundu. Bu vəziyyəti görməkdən hər birimiz şad olduq, qürur duyduq. Baş çavuş Yasin Aliyev isə bildirib ki, düşmən əvvəldən Azərbaycan ordusunun Ağdam istiqamətindən hücuma keçəcəyini zənn eləyirdi. Ancaq bizim artilleriyamız, silahlı qüvvələrimizin bütün bölmələrinin igidliyi, şücaəti səbəbindən düşmən qarşımıza tab gətirə bilmədi və biz burada müdafiəni güclü şəkildə quraraq düşmənin 3 fərqli vaxtda hücumunun qarşısını aldıq. Bu zaman Azərbaycan Silahlı Qüvvələri qıraq cəbhədən hücuma keçərək torpaqlarımızı işğaldan azad etməyə müvəffəq oldu. Qarabağ Azərbaycandır!